Noyabrın ikisində vəfat edib. İndi məni Zekin rəisi deyir ki, 40-ı çıxmamış, buradan çıxın da, evdən çıxın. Mən tək qadınam, özüm də şəhid bacısıyam. Kanalımıza Şirvan şəhər sakini şəhid bacısı Söfiqət Mürsəlova müraciət edərək deyir ki, o 2000-ci ildən Zəngilan rayonundan olan Əşrəf Mirzəyevlə 21 ildir ki, qeyri-rəsmi olaraq ailə həyatı qurub. Noyabrın ikisi həyat yoldaşı vəfat etdikdən sonra ona mənzili təhvil verilməsi deyilib. Lakin şəhid bacısı onun başqa gedəcək yeri olmadığını və o mənzilin onun 21 illik həyat yoldaşına aid olduğunu deyir və üzünü ölkə başçısı İlham Əliyevə və 1-ci vitsi prezident Mehriban Əliyevə tutaraq kömək istəyir. Mən Mürsəlova Söfiqət, Tapdıq qızı, Şirvan şəhərində anadan olmuşam. Mənim problemim odur ki, mən 2000-ci ildə ailə qurmuşam. Kimdə? Məcburi köçkünü Mirzəyev Əşrəf ilə, Zəngilan rayonunun, ondan ailə qurmuşam. Bəzi səbəblərə görə, xəstə olduğuna görə biz nikaha düşməmişik. Noyabrın ikisində vəfat edib. İndi məni Zekin rəisi deyir ki, 40-ı çıxmamış, buradan çıxın da, evdən çıxın. Mən tək qadınam, özüm də şəhid bacısıyam. Mən hara gedim, kimin yanına gedim? Mən də xahiş edirəm ki, biri mənə köməkli gələsinlər ki, mən tək qadın, qışın soyuğunda xəstə adamam mən özü də. Onkoloji xəstə, mən harada deyir 40-ın verginə çıx gina. Biz 21 ildə, 2000-ci ildə, 21 ildə ailə qurmuşuq. Hamı da tanıyır bizi. Hamı da tanıyır, qonuşular da, hamı da bilir ki, biz neçəldik, ailə həyatı qurmuşuq. İndi xəstə olduğuna görə özü nevroz idi. Ona görə də ailə qura bilmədi. Özüm də xəstəyəm, mən də onkoloji xəstəyəm. Mən indi xahiş edirəm cənab prezidentə, Mehriban xanıma, yalvarıram, xahiş edirəm ki, mənə bir köməkli gələsin şəhid bacısı kimi. Məni bu evdən çıxartmasınlar. Mənim kömək yerim yoxdur. Onlardan kömək istəyirəm, xahiş edirəm, yalvarıram. Mənə kömək eləsinlər. Daha sonra məsələ ilə bağlı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat xidməti ilə əlaqə saxlamaq istəsək də suallarımız cavabsız qaldı.